Kimdi bu belə? Təzə sevgilindi? Ha? Xosrov orada, mən burada, bu burada. Maşallah olsun, quşun amiyə qonur. Mənə gəl ki, sənə danışdığını bilmirsən. Sən burada nə işin var? Məsələyə nə dəxli var ki? Sən izah elə, bu kimdir? Cavan oğlan, özünüzdən çıxmayın. Bir də sözlərinizə diqqət eləyin. Şəkərlə mən sadəcə dostuq. Ha? Əyləşə bilərsiniz. Eşidirəm, belə eşidirəm. Şəkər xanım, məncə bizim bu cavan dostumuza bəzi həqiqətləri aydın eləməyin vaxtıdır. Nə deyirsiniz?